İkili peşe təhsili modeli bütün dünyada kabul edilen bir sistemdir. Son bir neçə ildir ki, ülkemizde fəaliyyət göstərən peşe məktəblərindən də bu istiqamətdə işler görülür. Göygöl peşe məktəbində cari ildə ilk dəfə bu sistem tətbiq olunur. İkili təhsil proqramı Göygöl Peşə Məktəbinin iki ixtisası üzrə yerinə yetirilir. Bu, ərzaq və qeyri-ərzaq mallarının satıcısı, nəzarətçi xəzinədar və bitkisilik mütəxəssisi qruplarıdır. Tələbələr təhsil dövründə nəzəri biliklərlə yanaşı, işə götürən müəssisələrdə praktik bacarıqlara da yiyələnirlər. İmumilikdə 35 tələbə rayonda fəaliyyət göstərən Mağaza və Aqrar Xidmətlər Agentliyinin Laboratoriya, Ekspertiza və Sertifikatlaşdırma Mərkəzinin Göygöl Regional Mərkəzindəki laboratoriyada həftədə 3 dəfə təcrübədə olurlar. Biz burada təcrübə öyrənirik, çox faydalı şeylər öyrənirik. Ve geleceğim için de çok faydalıdır. Burada işlediğimizde öğrendiğimiz şeyleri biz burada gelecekte de işleyebiliriz. Burada kasatçılık üzere öğrenirik, terezi olsun onu ütmektir, malların düzülüş kaydalarını öğrenirik. Biz çat təsarifat üzere bilik ve bazarlarımızı artırırıq. Mütəxəssislərdən isə təcrübə kazanırıq. İnanıram ki, bu ixtisasın bizə gələcəkdə mütəxəssis kimi yetişməmizə kömək olacaq. Tələbələrin yetəri təcrübəyə sahib olmalarında praktik bacarıqların aşılanması mühüm sayılır. Bu, həm də gələcək kadr təminatı baxımından əhəmiyyət daşıyır. Tələbələrimizin keçdiyi təcrübənin onların gələcək həyatında çox böyük əhəmiyyəti olur. Çünki tələbələrimiz bu təcrübələrdən istifadə edərək gələcəkdə işlə təmin olunduğu yerlərdə ixtisaslı kadrlar olurlar. Yəni bəri başdan tələbələrimiz iş yerlərinin təmində ola bilirlər. Yəni bunun sayəsində pul qazana bilirlər. Yəni bu ixtisaslara yiyələnmiş olurlar və məktəbimizi bitirdikdən sonra müəyyən yerlərdə onlara ehtiyac olur. Bu kadrlara ehtiyac olduğu üçün iş yerlərinə təmin olunurlar. Tətbiq edilən proqram tələbələrin gələcəkdə işlə təmin olunmaları üçün də imkan yaradır. Göygöl rayonun peşə məktəbində dual proqramı tətbiq olunub. Ona görə də biz də Göygöl regional mərkəz olaraq onlarla əməkdaşlıq edirik və onların bitkiçilik sahəsində biliklərini artırmaq üçün biz də əlimizdən gələni onlara kömək edirik. İnanırıq ki, gələcəkdə onlar bir mütəxəssis kimi yetişməyində bizim də köməyimiz dəyəcəkdir. Bitkisilik mütəxəssisi ixtisası üzrə ikili təhsil Respublikada ilk dəfə olaraq Göygöl Peşə Məktəbində tətbiq olunur. Bu ixtisas üzrə bir illik təhsil müddətinin sonunda tələbələr həm də Aqrar İnkişaf Könüllüsü sertifikatı da əldə edirlər. Orxan Cəfərzadə, Elçin Rəhimoğlu, Göygöl.